Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Zirehlinin götünə vurmaq lazımdır. Zirehlinin belində açıq yeri var, hə, belinə vurmalısınız. Ya da götündən. O tərəfdə qız var idi, yala, ayda, çaş onu qardım. Lan, qızımız yoxdur axı da. Var, var, var. Daha yoxdur. Nətər yoxdur, ya burdadır daha iyi. Oy, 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 kusan. Qız var. Qız var, yaxınlaş bura. Gözdən maçet var məndə. Hə. Loh. Loh, qızı qorxudu, loh. Öl, az, öl, öl, öl. Gözdə, gözdə, çəkil, çəkil. Çölde karşılam. Allah dilgem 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 dilgem. Çöldeyim çöldeyim çöldeyim. Uy bla uy uy bla uy bla uy bla poh kimi tökürlər geçse. Partlamış kanalizasiyadan tökülən poh kimi tökürlər geç elə. Tez qaç tez qaç tez qaç. Brat tez qaç. Qapın bağlama olsaydı. Hadi. Top boşuna tüpürən eyni ortaqda. Brat şeymiş də bilək. Ay bilə, ay bilə, ay bilə, bilə xına yaxdıdaymışlar da yəqin ki. Gəl şeylə, gəl şeylin. Mənim hansıdır mənim vuran? Yerlərdə sürünürəm millət. Ay bilə, yıxıldım yerə. Kimsə başına yubqasını keçirdi başıma mənim. Şeylə, gəl. Uf, Araqustu, uf, uf, uf. Valla qaç, qaç, qaç. O o o o tüpürən qız var ha. Onu öpürəm də yəni. Onun o iylənən ağzından öpürəm. Burada benzin var idi. Onu kim götürdü? Onu bax çölə atsaydı heç gələməyəcəklər. Benzin qutusu var idi. Onu nəyinə düzdü? Gözü tapan zamanı. Kalaşım, kalaşımı ver. Hafta sən hala. Bir dəqiqə. Götür, götür tayı pek keçdi. Al, al. Abi məndə oyun üçün əlim uzadı bir əli. Götürdüm. Belə. Abi oyunun bu şey qarışıq. Ah! Yaman sakitçilik daha, yani niye böyle soğuk simzə oynuyoruz? Qorxuruq burası, ha? Mənim canım yoxdur ona görə. Mənim də 9 canım var ona görə. Yetimlə, kasıba. Mən yenə tək tupo kimi sonra çıxıram. Məludardasam məlud. Bomba var yuxarıda. Yuxarıda gülə var. Gəbra, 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 məlud, gəbra, gəbra, məlud. Haradasan? Hə, gəldim. Sən niyə mənə can verirsən? Özündə yoxdur. Eyb yox, brat. Məndə var o, səhv görsən. Gəlin. Gəlməyin, gəlməyin, gəlməyin. Nə mənası var o tutulamağın? Səncə. Burad, babaşdan mənalı hərəkətlər gözləyirsən sən? Yox. Babaş bizim qrupdandır, başa düşürsən? Bizim qrupdan mənalı hadisələr, hərəkətlər görmə. Biz hər şeyi əyləncə üçün eləyirik. Yaxın uşaq. Abi bunun ikinci atmasına da düşmüyor ki, nə geçin? Burad, bunlar mənimdir də, maq, maq, bunlar mənimdir də, niyə mən öldürürsən? Niyə bazarımı öldürürsən burda? Canımın yarısını apar deyim, maq. Mə, qərarətlə elə, mən səni xilas edirəm. Üstümə güllə atırdım, nə dalbayam. Ay, bilək. Da. Mənim ayağımın altına kim atdı? Zombi. O zombinin əlinin ayağını. Ola. Mən atdım da, oradan gəlirlər deyə, gələsi idilər deyə də olsa. Gəliblər başqa. A, traktor üstünə çıxıb, traktor. Uf, nə bomba elədim mən. Kim yandırdı? Mən, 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 mən. Tılka göydə partladı, özürü sayın. Zata heç biri çıxanmır. Zata alovdan başqa bizə ziyan vuran olmadı. Özümdən başqa. Özümüzə seyir.
Aa, aslında sondu. Biraz gözmek lazımdı. Of, tökülüşürler oradan. Ay böyle septum center s**. Ben ne atar s**? Başa düşmürüm, ne vardım ki? Ha, sen atar s**. Bilmeye bilmeye s**. Ona göre yani. Yok ya, basnavat hele, dayan ya. Basnavat o da ki tupoy. Tullanmak istedim oradan. Zaten yolumu kestin, ona göre yere yıkıldım. Of ne bir oldu sağ, yakşı oldu. Nöbeyle, nöbeyle gözde brat. Ben orada başa düşmürüm. Orada ben tullanmak istemiyorum ben. Ah. Ben de mesela tek aldım dönem. Ben orada burada geldim. Burada yok olsun geldim. Ha, yine de Mövlüt beni sağaldı. Ne göndersiniz? Adam yeni geldi. Paşaştıran adam özü oynamağa bacarma mı aldı? Ben sağaldır. Siz noob. Murat, o bizde olmadan oyun yüreği. Gel Can bak. Gel Murat Can. Yoksa sen burada fucked up oldun biraz. Hadi sakit dur. Ben sizi karartmalıydım. Fucked up oldu. Karartmalıydım sizi. İş orasıdır ki sen karalmalısın. Hemşe. Benim kanalımdı diye ha. Öpürüm. Söyle geldim. Burada babasıyla ben kabaca. Ben hala da gözlürüm. Max sen evvelki videolarda söz verim sen ki kanal açarsan hansında ancak beni söylesin. Öyle söz vermemişim. Dur cehennem ol buradan. Vermişsen. Git videolar aç bak. Aa tuttu dilgam dilçi. Ay ne acayip dilgam benden işlenmir. Hiç ne istenmir bu şeyde. Aa taptım da öldürdüm de bir random özde öldürdüm. Babaş kala kala sen niye sevmesin? Yok da yani hemşe ben... Ben de niye hamı kanal istiyorum? Bu şey düşünmedim. Potansiyel görüyorum. Niye de yok. Niye de yok. Ama ben de kanal olsa proses söğüş yığın olacak. Bir şey, mənasız bir şey. Niye de yok. Camat söğüşle dublaj eləyir. Pul kazanır. Sen... Yok artık təsəvvürləyirsən. Her saniye proses zombi üstüme durur. Ay bile s**ağız. Ay bile s**ağız. Ne mənası oldu? Öpürüm. İndi sen kanalda söhbət Aysa, indi söhbət bilsem nədir? Söhbət bilsem nədir? Söhüşü, bak kardeşim biri, bir dənə fanatlardan biri geçen mesaj yazmışdı videonun altına ki biri var söhüş söhəsən, bir de var ki səviyyəli söhüş söhəsən, başa düşsən yerində söhəsən, maraqlı söhəsən. Axı sen səviyyəli söhüşü de yığışdın. Mən söhmürəm, vapşi. Yox, baxıran söhüşdür bura. Aa, bre, Brat, sən kanalda gördüyün söhüşlər, söhdüyünüz söhüşlərin 10%-dir, bilirsən. Ama sen sok sözünü sensör edersen. Yok o bakır harda. Bakır harda. Bakır harda Murat. Adamın üstünde adamın üstünde planet var. Boş, şey de yani bakır harda. Adam baş üstünde var. Hava zaten. Bulut. Bulut var. Planet. Ay. O ben başımın üstünde değil Murat. Gel bence çöle çıkarsınız. Hardan da brat, hardan. Ama buradan buradan gel. Brat çölde işare yap. Aaa dilçi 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 dilçi. Uf ne babat patladı. Millet aşağıda gösterip, ha bir aşağı gösterip. Ha oraya gitmeliyiz, söz strelka varsa gelirik. O gülle var, gülle gülle gülle. Mene burada, mene burada, mene burada. Korma babaş, tek değilsen. Ay bile, ha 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 pardon. Kışkırmak da istemiyorum. Kışkırmak da istemiyorum. Bir de var, bir de var, bir de var. Maga bak, maga bak. Yel, pampersi dolup magın, uff. Hansı s**la ben vurdu? Yine. Dost sasına vurdum brat. Ay bre gelirler, tez ol. Kaç, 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 gelirler. Adrenaliniz var. Septon, sen varındı da tabletkadan verebilirsen. Yokumdu. Brat görürüm ki varındı. Yokumdu, brat səhv görsen. Tut, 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 tut. Brat, ben kör de öyleyim. Babaşı vururlar, babaşı döyürler, babaşı döyürler. Harda, ha, bıh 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 görmürüm. 31 deyirəm. Abi yaşıram ki. Hayda, tutulama. Aypıram. Mane şey, Harda tutulur. Gözü, ay, Mövlüt, Mövlüt. Babaşı tək koydum. Mövlüt ayaklayırlar, çok bir sözdür. Dilçi, gözlemen dilçi. Bula, inansan güllerimle hamıyı öldürdüm bütün zombilere. İmdə dilçiyə güllə çatmır. Niye? Niye böyle bəxtsizlik olur həmişə? Davam ol, git. Taktiki geri çəkilmə. Mən yerdəyim, taş değiller çok. Yo, bırak yerdə döysən. Sötəki yerdəsən. Gözlə bir deyiləm əliyəm bunu. Bakayım oynayıp sana bak.
Ağlım point blank'a gedir. Vurup çəkirəm, vurup çəkirəm. Point blank neydi? Şey, AWP oyunu. Kez Counter Strike. 1 3-1 brat. 3-1 play. Ha, vəsə çatdıq elə o. Gəlin. Deyəcəydim biri mənə sağatsan. Heç kim də can yox. Məndə tok var hətta. Çürtdü də mənlə qarıram indi. Özümü sağaldıram ki, can götürüm. Cındırsan da həmişəki cındırsın. Bax, həmişəki mi? Mənəm. Yəni məndən belə ki həmişə gözləməlisiniz. Aa, yol. Yol, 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 sevdiyim yer. Aradı. Yol, brat, yol. Buranı 3 dəfə oynamışıq. Üçündə də. O, Magna qara. Və əfsanəvi körpü. Canlar qalsın, gəl götürərik. Ha, götürərik nədir? Səncə vaxtın olacaq götürməyə. Aa, burada Buster Smena var ya. Bu stres. Okay, nə bu, nə bu, get bomba götür. İçəridən get bomba götür. Tez, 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 tez. Özdə yaxşı olar partiyanı götürəsən. Yanan yox. Üçümüzdə də part yanan da ona görə. Oyda bura bu təzə atmalıyıq, gəlin. Nə yaxşı heç biriniz qoşa tapança götürmədiniz. Ala görüm sən hamı bıçaqla gəzir. Dying Light-dan sonra. Heç nə eləmirəm, mən prosta dayanmışam. Ay yox, qabağa getməməliyəm. Yadımdan çıxdı ki, burada qabağa getmək olmaz. Uzaqdan dilçin gördüm, onsuz da getdi. Dilqəm, dilqəm getdi. Mag konsentrasiya olubdu. Birazdan sonra magın səslərini eşitməyə başlayasınız. Tut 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 tut. Mag başlayacak birazdan. Milat, ben fanlarım sınıfı. Turca, o sen onu video koydun bile. Brat, her oyunda eləyirsən onu. Senin ciddi konsentrasiya olduğun momentlerin hamısını eləyirsən. Onu da ciddi oynamıyorum. Yox, niye brat, oyunda ne olur? Her anında öz konsentrasiya şeyleri var da, yani yolları var da brat. Ha. Bağışdı, yenə söyledim, bilmədim. Ya brat, bağışdadan keçirir brat, dayı. Jamila, yenə Joki. Məni apardı. Məni də Joki apardı. Məni apardı. Psixo düz arxandayım. Yenə də mən brat, yenə də mən. Yenə də mən sağ s***. Ayda, bax indi söhür, 2 dəqiqədən bir söhür, sonra deyir, yenə özür istəyirəm. Bu dəfə özür istəməyəcəm, çünki... Söymə brat, söymə, prost söymə. Vaxtında köməliməliydiniz ma. Elə vururdum da kömək eləməyə gəlirdim Joki apardı da mən. Aha. Mesela cındır adam sənəsən. İş verən adam sənəsən. Bəli. O nəfər çıxdı ora. O baş apardı. Qoydu, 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 qoydu. Deməli dünən taksi ilə qayıdıram. Dünən taksi ilə qayıdıram. Başladı premium xəstəlik story. Bəli, çox zor hekayə. 2 dənə qaqaşdı. Cidden de yani... Oy bile mikrofonu yere saldım ha. Ciddi kardeş. Yok ya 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 ya. Çap öyle bir sene tekrar kaçtı. Taksi işleyen değildi de. Prosta çıkır gelirdi yolun üstüydü de. Dest dedi falan yere. Dedim öyle bir şey. Yolda da 3-4 tane adam götürüp. Aha. Bu opşum. Yani... Gedirik gedirik. Qabaqda da bunun dostu oturup. Soruşdu bəs nə işləyibsən falan, nə qədər qazanmısan falan, nəsə satıcı işləyirdi də o da. Başladı oğlan ağlamağa, alver yoxdur falan filan feşməkən. Qaqaş da çox mədəni qaqaş da, yəni taksini sürən. Danışa-danışa Hunter öldürdüm, mi bilmədim. Hə. Qaqaş da çox mədəni qaqaş, yəni... Belə qaqaşla söndü, bəs niyə ağlayırsan, ağlama da, yəni bu qədər nə oldu, elə hər dəfə ağlayırsan, işləyəmirəm, pul yox falan. Əsilə ağlayır, mənə də ağlayır. Yəni... Miyacazi mənə də da, yəni şikayətlənirdi də. Elə bildim, doğrudan ağlayırdı. Allah yox, bir dənə qaqaş idi, yox, otmuşdular və bilinir ki, bunlar çoxdan dostlardı. Hə, təzdən belə dayandı qaqaş, bəs... Bizə çöndü ki, bəs qardaşlar bağışlasın. Bağışladı bunu söyməyə də, bildiyiniz nəyi var. Nə bilim,
Bele, o tərəf bu tərəf, o tərəf bu tərəf. Adamı çıxartdı. Kimi söyledi? Hala bu qaqaş bu taksi sürən, ya maşını sürən taksi deyildi. Prosta yolda yol üstü benzin pulu çıxartmaq üçün şey eləyirdi. Bu qaqaş başladı, qaqaşı çıxartdı, əyri qoydu, düz söydü də. Yəni çıxartdı, söydü, birisi yağladı, fırladı, o birisi tərəfində qızartdı. Əməlli başladı. Qaqaşın bütün söyüşləri şeylə başladı ki, qardaşlar bağışlasın. Söndü bizə belə, qardaşlar mənim bağışlasın. Ə sən nətər? Sən də mənə bağışla. Ə çöndü yox, 3 nəfər idi arxada. Çöndü belə, əvəz qardaşlar mənə bağışlasın. Ay sən belə, ay nəm. Ay çöndü. Başladı ağzına gələni. Ala özdə öz zarafatları var da, yəni biraz artıq zarafatları var da. Başladı hər tərəfli. Ləzzət elədi o dostu. Qardaşlar da mənə bağışlasın ama zarafatı var. Ay, maşın arasına soxdu mənə. Burad, kim sən xilas elədi? Burad, mən xilas elədim. Öpürəm. Girəm oyna, gözün. Burad, zombi mənə yumruq qoydu. Ay, bir tank. Ciddi sən. Harada? Burad, harada? Gəlin, burada tabletka var, tabletka var. Gəlin, götürün. Burad, tank hardadır? Tamam, bilmirəm. Balon götürmüşəm tank üçün. Dediniz tank, dedim harda? Tankı de, görəndə deyim mən molotov tutuluyum. Aptıra mı? Daş tutulur, daş tutulur. Uğraşa bak, uğraşa bak. Vəvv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 
Getti kimse. Vaktında tullandı baba. Tank bu defa menliydi bro temiz. Ay delici delici delici. Yoktu delici. Babaş arkadan birini öldürdü, babat lezzet ederdi. Babaş öldürdü. Yok, Tupran öldürdü, babaş söndü. Babaş dedi, bottu. Ha? Versus Dilsi'yi de ben öldürmüştüm. Yok, Dilsi'ni yok. Dilsi'ni sen öldürdün, Jockey var. Jockey var, yanından gelir, arkadan gelecek. Abi, ben kaçırım artık. Ula! Dedin ben şeyi de tuttu, ölme oldu tuttu. Şimdi sessiz gene beni orada oynuyor. Verim Spritz'i. Gözde psiko tut. Psiko deri psycho'da. Psycho. Ömer farkı var burada. Sence Mert'e farkı var. My English is very good. Let me speak from my heart. Valla maşın künzünü görürüm. Elə bilen parkurdan hoplanmak olur yora. Ay polis da, polis bak. Bula Gramilo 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 Gramilo. Alo biris. Gramilo Charger. 31 vagif. Jockey. Şu men tuttu yine ha iyi bilirsin. Men tuttu men tuttu men tuttular apardılar ben. Men yıkacaklar yere amık yıkacaklar yere öleceğim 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 yıktılar yere. Yok yıkmadılar. Öpürem babiş. Ben 3 deli botuymuş. Valla Charger özünü suya attı. Biz niye suduk? Biz niye suduk? Charger özünü suya attı burada, ona baktım, şoka düştüm ben. Çorta düştü de. Valla sen ölüm. Öyle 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 mən az söldü ki yüreğim ağırdı. Kim? Charger. Ağırmasın Murat. Ala yok, kaçırdı prosta, deşeye düştü. Bu counter yanlış counter, yanlış counter üstüme bindi. Sen burada da kakaş zombi özüne güvenmirdi. Yakınlaştı vurum vurmayayım. Geri çekildi, vurmadı, ben öldürdüm. Acilen kurtardı, ne güzel. Hayda hayda tuttu beni. Uşaklar. Orada. Haa septim kaldırır. Aa babaş küme lazım. Septim adından çıkıp ki Dying Light'dı.
Ona yarım yolda arada golf gelir. Vur onu, vur onu, vur onu. Orada bomba var. Boomer var. Partiden yok oldu. Ayrıca Gülle kurtardı. Gülle yerebilirsiniz, ben de kaldım. Gülle yerebilirsiniz, arkada da olun. Ben kabaka gideyim, görürüm hala Gülle tapabilirler mi? Prem var, Prem var, Prem var. Yok. Prem buradan vurmaya çalıştım, alınmadı. Aa, abi şöyle kaçmalıyız bir şey. Kaçak prosto. Kaçıram. Oyun dostla dayanmak olmaz. Ama tank geldi yine. Bak düz ben. Aslında biz burada dayanmaktan səhv. Eydi bu nedir? Her bir deşikten çıkır bu zombiler. Berat indi tank gelmeli. Güllerimiz olmalıydı. Kömeyleyin ama. Arkada kaldım ben. Ayda yine ben tuttu. Ben de biri tuttu burada. Ben burada. Ay bla, ne oldu? Bla ayrılmamalıydı. Allah Gülle burada. Geldim. Amık, sen amık septim bağışı sen klas edemedim. Orada tank var çünkü hem de. He? Ay tank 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 ben vur öldüreceğim tank. Ey de dur cehennem oldu bu bir zombi. Ey de jockey. Jockey. Jockey bla. Tankın ağzında kusu bak sen ey tank. Millet film yurt var ya burada. Bırak babaş sen daha tutmalısın. Bu tank babaş. Hiç inanmıyorum babaş uda. Hiç inanmıyorum. Babaş ud. Babaş udasın. Babaş başka şey udacak bu dakika. Biri de var. Başkası da var. Babaş udacak. Öldü. Uttu babaş ha. Babaş başka şey uttu. Ben sana demiştim. Babaş udma. Ha yok az bir şey demişsin. Babaş dibine kim uttu? Ayda Allah buradan başladık ha. Babaş tankın endamını uddu. Ne tank ya? Ben de tank beslemeyeceğiyle bildim diyecek. Bu ne ya? Ay bla terledim ya gülmekten. Ben aslında Mark düz değil. Ben aslında çatabilirdim. Sizi gözledim mal. En soğuk sine pulmöt görüp pulmöte təcrüblənirdin. Ama pulmötle biz ona da geçtik. Baba şudacaq, baba şudacaq. Ben de şey yaptım ha. Safam. Saf yok ya bro, təvəsliydin. Ben istirdim pilmiyotla kalım sizi koruyum, kömeyliyim size, gözlüyüm sizi. Aynen kömeyliyim. Allah her hemiz bir taraftan, Allah her hemiz. Utturacıydı. Utturacıydı. Koy utturdu sana. Utturdu akırdı yine de. Neyse. Ne dayana bilmiyorum. Milat yok şuna dayanmadan kabağa, dayanmadan kabağa tutuyor. Aha dayanmadan kabağa, bizden septim onu yüreği. Başa düşmədim. Başa düşmədim, septim ağlasın səni. Üzünə verəm, qara boğmar, qara yara, nə istəyirsən hə məndə, mən sana ağardım. Septim ağlasın səni. Noobsan, septim noob, başına noob. Dırıxlasın portalak kimi. Allah onu endala. Görmüsünüz. Başıma dırıxla. Başıma dırıxla, bülət. Kaprafil gədə kaprafil. Aa, mən bir sizinlə güldüm. Başıma tutdu beylə. Bir deyilə, bir deyilə. Kaprafil gədə kaprafil nə var mı? Ay bile yox. Başı dəydi. Yazığım. Qapağa gəlin. Tüpran. Sen ona tükür. Çatmayacak. Gelin tez gidelim. Üreylerim. Benim gözü üreylerim. Gelin tez gidelim. Ayda, ayda edebiyat müəlliməsi kimi danışdın. Ay bile mənim gülüm yoktu. Benim qəşək balalarım. Edebiyat mənim ağıllı gör. Şey deyir. Benim güllərim yoktu demir təbii ki. Ala ala bu Hunter. Hunter sen yiyorsun.
Kalaş var. Kalaş götürdüm böyle. Böyle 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 böyle. Kimdi ben güllerliyir arkadan? Hayş edirəm bir dən. Oy zombi. Aa baba şeydi. Birden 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 yukarıda yukarıda. Yoktur dükkan. Tutran. Country road, take me home. On kim okuyordu? Bayağı. Beynimde kaldı. Beynimde kaldı. Charger, charger. Ala gülle yine azalır. Bak gene şey. Ben niye sesim çıkmıyor ha? Ne bileyim, soğumsan sen de içine kederden, gönlen. Sen danışmırsan yoksa mikrofon işlemi başa düşmedim. Yo yo danışmıyorum. Niye danış? Kederlidir, gönlidir. Yok yok, öldürmeyilen. Adama sual verip ben de haklıdır. Ay sağ ol, Melo. Biz de ciddi oynayanda, düzemeli oynayanda danışabilmirik. Öyle bir hususiyet var. Hadi git! Seriozla oynuyorsansa danışabilmirsen. Danışırsansa seriozla oynamışsan. Ama şimdi bir yaxşı bir sual verim. Seriozla niye oynayasın ki? Gördünüz. Ben size demiştim. Tank yar. Abi de kapıdan çek bitirin. Gözler. Uşağla gelin buradan size adı götürün. Nedir bunun adı? Tank. Maga bak şey mi oldu? Aa! Öldü. Zorlanmıyor. Ama pis de öyle ha, baba tırdırdı ya. Biri de geldi. Tankın? Yo, Otspirsi, charger, ne bileyim başka. O Mövlud attığın bir faydası yoktu bu haritada. Özümü yandırdım, ama kaç. Kaç. Ne geçek yerin, kaç. Kaç. Ala düştü. Öte yıxıldın yere. Ala. Gözde rubl çen kimin eter düştü uşaq. Gözde. Brat. Bu hem gülmeliydi hem de çok sad idi. İronik idi. Very sad. Brat mikrofondan görmürəm canımı. Zombələ gəlib çatmayıb əl uzadır. Ay. Əl qolu yıxdır hə. Sən əlində bax. Dartdım öldü. Aa, mən. Mövd qayıt, mövd qayıt. Şimdi bir dəqiqə bu. Ayş. O kajalı öldürdüm ki gələcək arxamızca. Əslində yox, spawn ola bilirlər onlar geridən təzdən. Nələr, tez, biraz tez, nələr. Məncə də gecikirik, buranı gecikdi biz. Keçməli idik. Yemel nəsə var ha, tabletka var. Ay gəlin tez qabağa da nə olar? Mən nə deyirəm, cumun. Mən qabaqdayım şəxsən, siz yoxsuz. Uf. Bir dənə mən geri qalmışam. Ola. Gəşət, çox qəşət. Sağ ol, sizə görə güləm yox. Tut, zorladılar aynə. Tut. Tutu topu tut. Di. Nə sırt zombilərdi? Mən deyəndə amma çox güllə yoxdur. Sırtıq olmur, septem nubudur. Bula şeydə, Dying Light-da güclüdülər, burada sırtıqdılar belə. Bir de baksam sen de birini öldürsem bir bir şey deyim, Dying Light'da da sırt. Brat, sana bir sır verim, bütün zombiler sırtıqdı. Yo, brat. Sağ, mən sadece... Mən loot deyəndə Dying Light'da, brat. Mən loot deyəndə Dying Light'da. 2 dəqiqədən bir götümü əlləyirdilər, başa düşsən. Yo, brat, burada bir nətən sırtıq, deyimin nə? Sən tərə başı salın. Əhat eləyirlər, əhat eləyirlər hər tərəfdən. Bax, birini öldürürsən, bir də baxsan ki, biri arxandadır. Onu öldürsən, baxsan, biri sağındadır. Əhat eləyirlər, da, amma... Elə bil! Mən də deyirəm... Sürü spawn edir, o Gabe spawn edir, brad. Hadi, ben de onu dedim. Aa, bir git tip sakacak, tez olun. Aa, bende de şey var, göz atıram. Attı be, attı onu. Bombanı at. Getik. Ben de zombiden atıram. Kaç. Abi, canım azdı, kaçan brad. Aa!
Məni qurban verin uşaqlar, gedin. Onu söyleyelim, babaşla yapalım. Onu söyleyelim. Cındır. Cındır. Kime satabilirim aslında adrenalini? Murat kurban yok ya, sen burası k***** Mölut, Mölut gel, Mölut gel, Mölut gel, Mölut gel. Murat burada desen iki tane tank olmalıydı babaşla. Murat tankın biri burada da onsuz da. Geldi biri. Ha, hepsi biz babaşla çattık, siz sumos. Siyo. Ay bile. Babaş gel, babaş gel. Ay bile. Ay bile. Babaş gemin. Babaş gemin. Bunu vur. Bunu vur. Allah ben yıkıldım öldüm ya burada. Aa tank geldi. Uç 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 uç. Abi ne uç bu? Hayda hayda. Biz ölenme sorun. Size bir sır vereyim. Mevlut ölmeseydi biz ölerdik. Sen öl. İçeride tank var idi. Tipti sen. Mövül dölmeliydi ki biz. Sağ ol Mövül. Gentlemen, I need some help, help. In memory of the Ginta Seth. Ay ne gülürüm. Sacrifice talep edilir falan. Ay bile ne kadar güldüm ha. Konuşular diyecek gece gece bu nedir? Bu deli hanada nedir bunun evinde? Aa, baba şey ölmüyor ya, fikir vereyim. Hoppa. Yeah. Ben 11 defa yıkılmışam. Mag, her yerde mag. Molotov en çok ben işletmişim. En çok elle, yani bıçakla ben doğramışam. Hunter çok öldürmüşüm, Boomer çok öldürmüşüm, Smoker ben çok öldürmüşüm. 3 defa dalbadal birinci yerdeydi adım, ama best. 31'i öldürün mag. Daha yaxşı tanıyırsan da onlar, ona göre. Hı-hı. Özümüzün kirli. Özümüzün kirli. Ben çok demeyi ben götürmüşüm. Headshot 9% en çok ben. 2 verdiniz, dostlarına en az vuran ben idim.